Salam əziz dostlar. Bu gün sizə neqativ duyğulardan qurtulmaq haqqında maratonumuzun 3-cü güncəcəcək elə isə keçəcək videomuzu. Sən də neqativ duyğulardan qurtularsansə, həyatın möhtəşəm olar. Sən də neqativ duyğulardan qurtularsansə, həyatın əfsanə olar. Sən də neqativ duyğulardan qurtularsansə, irəlilətmə keçərsən. Sən də neqativ duyğulardan qurtularsansə, motivasiyan güclü olar. Sən də neqativ duyğulardan qurtularsansə, sosial olarsan. Sən də neqativ duyğulardan qurtularsansə, təvəssüm edəyərsən. Sən də neqativ duyğulardan qurtularsansə həyatı gözəl görərsən. Sən də neqativ duyğulardan qurtularsansə həyatına yeni insanlar çəkərsən. Sən də neqativ duyğulardan qurtularsansə təvəssüm edəyərsən. Sən də neqativ duyğulardan qurtularsansə həyatı sevərsən. Sən də neqativ duyğulardan qurtularsansə kainatı sevərsən. Sən də neqativ duyğulardan qurtularsansə təşəkkür edəyərsən. Sən də neqativ duyğulardan qurtularsansa təvəssüm edərsən. Sən də neqativ duyğulardan qurtularsansa həyatına yeni insanlar çəkirsən. Sən də neqativ duyğulardan qurtularsansa xəyallara çatarsan. Sən də neqativ duyğulardan qurtularsansa Allahı seversən. O zaman beynindən neqativ enerjini, beynindən və bədənindən neqativ enerjini çıxat, at. Beyninə və bədəninə pozitiv enerjini yüklə uğurlar va çat. Mən Üfüq təşkilatının evin rəhbəriyəm. Sən də mənim üzrümdə təlimçi kimi çıxış eləmək istəyirsənsə 051 777 1937 nömrəsinə əlaqə saxlaya bilərsən. Burada əməyə keçən Lider Akademiya komandasına özlərin təşəkkürümü eləyirəm. Burada əməyə keçən Origin Akademiya komandasına özlərin təşəkkürümü eləyirəm. Burada əməyə keçən Azərbaycan Gənclər Akademiyasına özlərinin təşəkkürümü. Burada əməyi keçən Ümid Psixologiya komandasına özlərinin təşəkkürüm. Burada əməyi keçən Pionerşi komandasına özlərinin təşəkkürüm. Burada əməyi keçən Mental Aritmetika komandasına özlərinin təşəkkür edirəm. Siz də məni izlədiyiniz üçün sizə təşəkkür edirəm. Mənə abunə olduğunuz üçün sizə təşəkkürəm. Mənə like atdığınız üçün sizə təşəkkürəm. Sizin səhənizdə kanalım böyüdüyü üçün sizə təşəkkür. O zaman hər zaman izləyin, hər zaman abunə olun, hər zaman like atın, hər zaman sizin səhənizdə kanalım böyüsün. Aşıqla qalın, sevgilə qalın, tutqu ilə qalın. Allah'a əmanət olun. Marafonumuzun 3-cü günü.